Azərbaycan ekstremal hava və iqlim hadisələrinin təsirlərini mümkün dərəcədə azaltmaq üçün Ümumdünya Meteorologiya Təşkilatının hamı üçün erkən xəbərdarlıq təşəbbüsünə uyğun olaraq effektiv əlaqələndirilən hazırlıq və cavab mexanizmlərinin yaradılması vacibdir. Bunu Ulu Öndər Heydərəliyevin 100 illik yubileyinə həsr olunan Türk Dünyası 2-ci Meteorologiya Forumunda çıxış edən Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev dedi. Ölkəmiz bu fəaliyyətə regional əməkdaşlığa öz tövbəsini verməyə və ölkəmizdə tətbiq olunmuş müasir müşahidə sistemlərindən əldə olunan məlumatların bir platformada paylaşmasına hazırdır. Türkiyənin Ətraf Mühit Şəhərsalma və İqlim Dəyişmələri Naziri Mehmet Ösasekinin sözlərinə görə dünyada havanın orta illik temperaturu 1,1 dərəcə artıb. 2 dərəcə artdığında herhalde gıda krizi ve göçler başlayacak, Allah korusun savaşların önü açılacak. Eğer 3 dereceye çıkarsa bu, dünya yaşanmaz hale gelecek. Hepimiz bunun farkındayız. O yüzden büyük bir mücadeleyi hep birlikte vermeliyiz. Qeyd edək ki, forumun keçirilməsində məqsəd iqlim dəyişmələri sahəsində əlaqələndirilən fəaliyyətin aparılması, ekstremal hava şəraiti ilə bağlı erkən xəbərdarlıq sisteminin qurulması üzrə təcrübə mübadiləsinin genişləndirilməsidir.